Hər birinizi salamlayıram. Əziz Qadınlar Klubunun izləyiciləri, xoş gördük sizi. Siz xanımların böyük istəyi və tələbi ilə düşündük ki, bu gün də makyaj videosu çəkək. Öncə sizə vizajistimi təqdim edeyim. Vizajistimiz Aytən Axundovadır. Necəsiniz Aytən xanım? Sağ olun, siz necəsiniz? Xoş gəlmişsiniz. İzləyicilərimizi də salamlayıram buradan. Aha, Aytən xanım, bu gün nə makyaj edəcək? Yəni, mən nə makyaj edəcəksiniz? Maraqlıdır. Fresh makyaj istəyirəm eləyəm. Sadə, belə sulu görünüşdə olan. Nələrsə də indi bacardığım qədər öyrətməyə çalışıram. Həm də gündəlik makyajda istifadə olunan makyajla makyaj, bəli. Biraz ola bilər abartı qaçırarıq. Aha, yəni çəkilişim biraz lazımdır. Hansı tonlardan istifadə edəcəksiniz? Qəhvəyə tonlardan istəyirəm istifadə edeyim. Gözlərinizi vurğulayaq, yanağınızı çıxardaq. Başlayalım, istəyirsiniz vaxt itirmədən. Elə bir qaşlar var ki, onlar hökmən alınmalıdır da. Alınmamış qaşlar gəlir, məsəl üçün tatolu qaşlar gəlir, yəni çəkilmiş qaşlar. Onları saçaq qaş kimi düzəldə bilmərik. Mütləqdir ki, çərçivəyə alıq, səliqəli görünsün. Artıq qaşlar... Həm də sadə görünüm oldu, yəni o qədər bəsinə Semran. Biz artıq üzü nəmləndirdik. Nəmləndirmək mütləqdir ki, dəridə tamamilə gözəl otursun, həm də poraları, açıq olan poraları bağlayaq. Yəni, hər dəri tipinə öz bazası olur. Gözünüzü yiyin. İndi göz bazasını vururuq. Bəzi ustalarımız var ki, bazadan istifadə etmirlər. Bu düzgün deyil. Çünki tenin qalıcılığı üçün, çatdırılmağı üçün mütləq bazadan istifadə etmək lazımdır. Bu sırf göz üçün bazadır, hə? Yəni, üz üçün bazadır. Yox, o ayrıdır. Düzdür, bəzən ustalar var ki, sırf üzü istifadə edir, amma göz üçün... Üzü istifadə edir, sırf tonalını gözə vurur, gözün üstünə vurur, düzgün deyil. Ona görə də... Tində yayılma olur. Yayılır, çatdırır. Üzü tonlaşdırdıq, indi... 3D makyajını eləyirik, yəni 3D nə deməkdir? Üz cizgilərini önə çıxarmaq üçün. Məqamlardan biri də, hə? Bəli. Ən vacib məqamı. Nə demişkən, püf nöqtəsi. Müştərilərinizdən çox nədə kapriz eləyir Aytən xanım? Nədə kapriz edin? Belə çox şükür kapriz müştərilərim. Yəni deyir ki, bu olmalıdır, amma siz gözükəyəm. Məsəl üçün, yaraşıb-yaraşmadığı ola bilər makyajı seçirlər. Çalışıram ki, onları yola gətirim ki, yaraşan bir şey eləyəm. Yola gəlirlər də? Gəlirlər. Bəziləri gəlir. Bəni sizə güvənirlər də. Artıq hər xanım bilir ki, ağ hissəni biz önə çıxardırıq. Aha, tün hissələri kiçindirik, yəni kiçirtmə tüzdən. Ən sadə və ən çox istifadə edilən makyaj növlərindən biridir bu arada. Bəli. Makyaj. Bunda tez basıb gəlir. Bəli, hər şey olur, amma olmamış kimi görünür. Ana Allahım, özün gözgünə baxamıyorum. İndi yayırı. Başınızı düz tutun. Aha, sizə. Bu arada vizajistimizin də makyajı, fresh makyajdır. Əgər dikkatən baxmışsınızsa. Sizin də ən çox seçdiyiniz, sevdiyiniz makyajı növrədə. Sevdiyim. Çünki mənə çox abartı yarasın. Bilirsiniz özünə yarası. Özümü bilirəm. Həmdə yay makyajı kimi daha çox. Bəli. Uzatıb yayıq. Əslində hər şey istifadə olunur, amma ki, az istifadə olunur.
Ben yüzüm de çok güzel hissediyorum sizin için. Burnu kiçinden makamlardan biriydi. Kişitmeyi de çok bir vizajist olarak ünlü çizgilerini görürsen en çok ne olmalı, ne kiçildirmeli, ne büyüdüğünü. Bence bende biraz gözler balay zaten. Yok, her şey düzgündü. Biraz çene hissesini uzattı. Çene hissesini. Biraz da yüzümüz arık olduğu için, burun büyük değil, arık olduğu için biraz yanlardan tüntleştirdik. Biraz da ince görünsün. Yaymak da çok vacipti çünkü karışık daha berbat bir görüntü olmasın. Yani ne artık varsa onsuz da sponjun üstüne çıkır. Pudranı bulduk. Bundan önce yüzü nemlendirdiğim highlighter'ını, sulu highlighter'ını yaş efekti versin. Bu arada onu gelelim biraz asiyatı başımız oynayacak. Biz orada çekmişti. İkinci defa bize çektiydi. Ona göre yani sulu highlighter. Onu buldu burada. Bir şey kalmadı. Günah bizim değil. Yani. Nezere alsınlar izleyicilerimiz. Biz o yani bu görünüş birdenbire hop diye olmaz. Gitsekse yani etaplar başa çatır. Yukarı bakayım. Bundan nem efekti verdik. Highlighter da sulu highlighter. İzleyicilerimiz döne döne soruşur ki ne istifade edersiniz? Onları yazın. Ona göre belirlediğim kimi. Kahve tonlardan istifade edelim. Kömge. Artık öz kontrolümüz bitti. Bitti. Güzel. Güzel de çok sade. Sade. Kremi de sade bazı. Sade gibi. Demek ki birinci öz işleriz. Ben. Sonra göz. Yani of şart değil. Her ustanın öz. Aslında her ustalar geri bir. Planeca rahat. Tamam. Biraz da tümleri, kimselerini. Fresh Massage Liner'dan istifade olunduğum daha. İnce tokunuşlar. Son nöktelerini koyuyoruz size. Son nökteler. Dudağını yönlendirir biraz. Bazladı dudağı. Ama bir göz için ayrı bazlamak dudak için. Hı-hı.
o qədər də çox danışan deyil Aytan xanım. Onu hiss edədim. İşin o qədər bağlıdır ki... Daha çox iş. Daha çox maddəcə adaptasiya olmuşsunuz. Biraz da üstünü açıqdan. Bu daha dediğiniz gibi mi? Kurmuşsun. Gördüyünüz kimi makyajımızı artıq hazırda mən çox bəyəndim. Yəqin ki, siz də bəyənmişsiniz. Bunun üçün təşəkkür edirəm Aytan xanım sizə. Həmçinin. Belə bir sadə, zərif makyaj üçün həm ziyafət üçün də sayılır düşünürəm. Əslində, tam gündəlik. Gündəlik də olmasa. Gündəlik də olmasa, yəni ad günü ziyafət makyajları üçün daha uyğundur. Təşəkkür edirəm sizə bir daha. Sizin də vurğulamaq istədiyiniz xanımlara hər hansı bir tövsiyəniz varsa buyura bilərsiniz. Hamıya təşəkkür edirəm buradan, sizə də başda olmaqla. Hər zaman qadınlarınızı, hər zaman gözəl olmağını arzulayıram, baxımlı olmağını arzulayıram. Bu qədər. Bəli, verişimiz də burada başa çatır. Gələn verişlərdə görüşənədək. Hələlik. Sağ olun.